Hər vaxtınız xeyir. Amerika Səsi efirindən Fərid Ordiyevdir. Günün əsas xəbərləri. Savetski sakinləri Milli Məclisin qarşısında etiraz aksiyası keçirib. ABŞ kiber hücum seçkilərə müdaxilə səbəbilə Rusiyaya sanksiyalar tətbiq edib. Türkiyə Rusiya ilə Ukrayna arasında qalıb. İndi isə daha ətraflı. Bugün aprelin 15-də Bakı Ağır Cinayətlər Məhkəməsində Yunis Səfərov da daxil olmaqla 12 nəfər dəstə üzvünün cinayət işi üzrə məhkəmə prosesi vəkillərin çıxışı ilə davam edib. Aprelin 15-də Bakı Ağır Cinayətlər Məhkəməsində Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı və polis əməkdaşlarına qarşı əvvəlcədən planlaşdırılan terror aktı törətməkdə təqsirləndirilən Yunis Səfərov da daxil olmaqla 12 nəfər dəstə üzvünün cinayət işi üzrə məhkəmə vəkillərin çıxışı ilə davam edib. Bu insanlar yəni artıq 3 ilə yaxın bir müddətdir ki, məhkum həyatı yaşayırlar. Haqlarında heç bir dəlil sübut olmadan yəni bu 3 ili dəmir barmaqlılar arasında keçirlər. Hətta Babək müəllimin bir gözəl sözü oldu ki, orada əgər istintaq materiallarına əsaslanıb o hökmü veriləcəksə, daha məhkəməyə nə ehtiyac var? Biz də buradan deyirik, yəni bu məhkəmə 1 il, 3 aydır, 4 aydır məhkəmə keçir. Yəni o məhkəmə əgər istintaq aparılan bir müddət istintaqa baxacaqsa, onda bu şounu göstərməyin nə mənası var ki? Və mən Azərbaycan aidiyyatı orqanlarına demək istəyirəm ki, bu işlər bu məhkəmə ədalətli qərar verilməsə, digər məhkəmə proseslərinə keçəcək və orada da ədalətli qərar verilməsə, bu Avropa məhkəməsinə gedəcək. Biz əgər öz ölkəmizdə öz qanunlarımızı tələb eləyə bilmirsə və öz ölkəmiz bizim müdafiəmizə qalxmırsa, onda bu məhkəmə orqanları nəyə lazımdır? Əslində biz burdan heç bir ədalət gözləmirik. Sifarişlə işləyən bir məhkəmədir, yəni bəllidir. Çünki vəkillərin çıxışına, şahidlərin, əsaslı şahidlərin gətirilməsində məhkəmə heç bir iş göstərmədi. Yəni vəsadətlər əsas gətirilmədən ləğv olundu. Bir söz demək istəyirəm ki, bugünkü gündə Prezidentimiz öz həyat yoldaşı Mehriban xanımla məscidə ayaqlarda soyunub girirlər. Bu bizim Gəncə Şah Abbas məscidinə əhqaflı girib bizi təhqir eləyibdir. Elmar Vəliyev. Və onu demək istəyirəm ki, indi də bizə acıq verirlər, gəlib Gəncədə ciplərdə gəzirlər, Gəncədə camada acıq-tıcıq verib camada qızışdırırlar. Eləməsinlər belə şeylər. Adi elementar primerlər, hara geçsən nöqsana rast gəlsin. Baxın, görün maşın saxlayıbdılar orada. Xahiş edirəm, baxın. Görün, nətər saxlayıbdılar piyada yolunda. Olmaz axı belə şeylər. Nə olar ki, sən indi icra başçısı olanda gələrə gəlməyə əxliyəsən? İndi Yunis eləməsə, onsuz da bunu kimsə eləyəcəkdir. Əvvəl axır bu olunmalıydı. Amma indi də gəlib Gəncədə camadın arasında oğlu bəhkədən maşınlarda gəzməyə, bu gəncələrə acıq verir bu. Eləməyin belə hərəkət, yaxşı olmayacaqdır. Aprelin 15-də keçmiş Sovetski ərazisinin sakinləri Milli Məclisin qarşısına toplaşıb. Onlar ödənilməyən təzminata görə etiraz ediblər. Polis etirazçıları ərazidən uzaqlaşdırıb. Babam ki, gəliblər qızıl pulla, Zavetskidə o mülkü alıblar. Sənətlərdə hamısı var, müsliyyət. Gəldilər o evin divarlarının qalınlığı, hadisə 1 metr 10 saddı idi. 80 saddı. Mən onları saydılar. Evimin ölçüdən 40 kvadratını kəsdilər. Kəsilmiş kvadrat pulunda, onu da 40 minini kəsdilər. Oradan kvadratdan əlavə ölçülən sahənin də 40 minini kəsdilər. Verilən ikinci kompensasiya da 500 manatdan demişdi prezident. Prezident demişdi ki, Sovetski camaatı, şəhər camaatı. 150 manatdan verdilər onda bizə. Şəhər camaatı demişdi, onları incitmiyor. Onu incitdilər. 500 manatdan prezident özü qərar çatdı, sən o sərəncamı gizlətdilər. Mənə verdilər ikinci kompensasiya 200 manatdan. Elə köçürtdülər bizi ki, qaçaqona. Biz heç bilmədik ki, orada nə var, nə yox. Hə, bir dənə bura qol çəkkinəm, pisov, bir dənə bura qol çəkkinəm. Bu cəmaat hamısı da, Sovetskidə yaşlı adamlardır, hamısı tez bazar qol çəkdilər. Qışın dışına evləri su bastı, qazları kəsdilər, körpə uşaqların, yaşlı adamlarla dekabr ayı, biz orada qala bilməzdik. Onun üçün məcbur olub. Yəni,
biz gedib, niyə görə biz sentrdə yaşayan vaxt, mərkəzi yaşayan yaşayır, biz gedib düşmüşük ki, hansısa bir kənddə yaşayırız. Mən bir hans verim. Masazırda bəli, yaşaya bilmir. Bir gün ışığı yoxdur, bir gün su yoxdur, bir gün qaz yoxdur. Əziyyət çəkirik. Bura gəlirik, mən özüm xəstə adamam, güclə gəlirim, bax burada öz sözümü demək üçün. Biz haqqımızı istəyirik, başqa heç nə istəmirik. Kiminsə cibinə girmirik ki, kimdənsə pul dilənib istəmirik ki, öz pulumuzu istəyirik. Etirazçılar bu günə qədər aidiyyatı dövlət qurumlarına müraciət etsələr də şikayətlərinə baxılmadığını bildiriblər. Daha sonra vətəndaşlar polis əməkdaşları tərəfindən avtobuslara mindirilərək ərazidən uzaqlaşdırılıb. Türkan Bəşir, Amerikanın səsi üçün. Biz haqqımızı istəyirik, başqa sözümüz yoxdur. ABŞ Rusiyaya zərərli kibir fəaliyyətə və seçkilərə müdaxiləyə görə növbəti sanksiyaları tətbiq edib. 30 qurum qara siyahiyə salınarkən Rusiyanın 10 məmuru ABŞ-dan çıxarılır. Bu addım Ukrayna yaxınlığında hərbi gücünü artırmaqla Qərbin səbrini tükəndirən Rusiyanın Vaşinqton və Moskva arasındakı onsuz da soyuq olan münasibətləri daha da gərginləşdirəcək. Geniş əhatəli sanksiyalar ABŞ hökumətinin Rusiya tərəfindən təşkil edildiyini dediyi SolarWinds Corp-un istehsal etdiyi software-ə təsir göstərməklə kiber təhlükəsizliyi pozmasına cavab mahiyyəti daşıyır. Bu addımlar hakerlərə minlərlə şirkət və hökumət qurumlarına çıxışını təmin edib. Microsoft şirkətinin prezidenti Brett Smith dekabr ayında təsbit edilən hücumu dünyada indiyə də gördüyü ən böyük və inkişaf etmiş hücum kimi xarakterizə edib. ABŞ eləcə də Moskvanı 2020-ci ildə keçirilən prezident seçkilərinə müdaxilə etdiyi üçün cəzalandırmaq niyyətindədir. ABŞ Kəşfiyyat Agentliyinin keçən ay açıqladığı hesabatında Rusiya prezidenti Vladimir Putinin çox ehtimal ki, seçkilər zamanı hazırki prezident Joe Bidenin deyil, o vaxt prezident olan Donald Trumpın qalib gəlməsi üçün səy göstərdiyini deyib. Dünyaya baxış proqramını izləyirsiniz. ABŞ-da səhiyyə ekspertlərindən ibarət komitə Johnson & Johnson peyvəndi ilə bağlı yekun qərarını təxirə salıb. Onlar vaksinin nadir, amma çox təhlükəli qan laxtalaması halları ilə əlaqəsinə dair daha çox məlumat toplamağa çalışır. ABŞ-ın Xəstəliklərə Nəzarət və Profilaksika Mərkəzinin Vaksin Tövsiyə Komitəsi çərşənbə axşamı fövqəladə iclas keçirib. Bundan bir gün öncə isə CDC və Ərzaq və Dərman Administrasiyası 18 ilə 48 yaşları arasında 6 qadında peyvənd vurulandan sonra 6-13 gün ərzində qan laxtalanması hallarının baş verməsinin ardınca bir dozalı vaksindən istifadənin müvəqqəti dayandırılmasını tövsiyə edən birgə bəyanat yayıb. Həmin qadınlardan biri ölüb, biri isə kritik vəziyyətdə xəstəxanaya yerləşdirilib. Bu 6 hal Birləşmiş Ştatlarda Johnson & Johnson peyvəndi vurulan 7 milyon insan arasında baş verib. Vaşinqton Universitetinin Qlobal Səhiyyə üzrə eksperti Dr. Beth Bell komitənin daha çox məlumat toplamağı dəstəkləyən üzvlərindən biridir. Lakin o, qan laxtalanması insidentlərini çox nadir rast gəlinən hal adlandırır və israr edir ki, o, bu vaksinlə bağlı fundamental problemlərinin olduğuna dair mesaj vermək istəmir. Lakin bu insidentlərin ardınca ABŞ-ın əczaçılığı nəhəngi çərşənbə axşamı peyvənd çatışmazlığı və logistika problemləri, habelə qan laxtalanması halları ilə əlaqəsi olan AstraZeneca vaksinindən istifadənin dayandırılması səbəbilə vaksinasiya səylərini ləng irəliləyən Avropaya vaksin göndərməyi müvəqqəti olaraq dayandırıb. Rusiya və Ukrayna arasında gərginliyin artması ilə Türkiyə iki dövlət arasında qalıb. Rusiyadan COVID-19 peyvəndləri və turizm gəlirləri gözləyən Ankara, Kiyevin Türkiyə istehsalı olan pilotsuz təyyarələr almağa çalışması ilə çətin seçim qarşısındadır. Ukraynanın Donbas bölgəsində Ukrayna və Rusiya qüvvələri qarşı-qarşıya gəldikdə, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Ukraynanı dəstəkləmişdi. Türkiyə olaraq Ukraynanın torpaq bütünlüyünü və egemenliyini güclü bir biçimdə savun. Erdoğan bu yaxınlarda Ukrayna prezidenti Vladimir Zelenski ilə görüşüb. İki ölkənin müdafiə sahəsində əməkdaşlıq müqaviləsi var və analitiklər Kiyevin Türkiyə istehsalı pilotsuz təyyarələr parkını genişləndirməyə çalışdığını deyir. Türkiyə pilotsuz təyyarələrinin Suriya, Liviya və Dağlıq Qarabağ kimi müxtəlif münaqişə bölgələrindəki son iştirakı, Ukraynanın Donbas kimi kritik bölgələrdə bu pilotsuz təyyarələrdən istifadə və yerləşdirmə motivasiyasını stimullaşdırmış kimi görünür. Critical areas such as Donbas.
Keçən il Türkiyənin hərbi pilotsuz təyyarələri Dağlıq Qarabağ regionu üzərində Rusiyanın dəstəklədiyi erməni qüvvələrinə qarşı mübarizədə Azərbaycana üstünlük vermişdi. Ancaq Ukraynada Türkiyə pilotsuz təyyarələrinin istifadəsi Türkiyə ilə Rusiya arasında gərginliyi artıra bilər. Düşünürəm ki, Ukraynalılar Türkiyə pilotsuz təyyarələrini Rus tanklarına və ya avtomobillərinə, yük maşınlarına qarşı istifadə etsə, onda problemimiz olacaq. Əlbəttə ki, Türkiyə daha 25 dron satacaq, müqavilə var. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Ankara'ya, Ukrayna'ya bir daha silah satmaması barədə xəbərdarlıq verib. Bu vaxt Rusiya COVID infeksiyası ilə əlaqədar narahatlıqlarını əsas gətirərək Türkiyəyə uçuşları və turist səyahətlərinin əksəriyyətini müvəqqəti dayandırıb. Bəzi analitiklər bu addımı Moskvanın təzyiqlərinin əlaməti kimi qiymətləndirir. Pandemiya Türkiyə-Rusiya münasibətlərinin mürəkkəbliyini bir daha vurğulayıb. Türkiyənin kifayət qədər vaksin əldə etmək çətinlikləri vaxtı Rusiyanın Türkiyəyə peyvənd tədarük etməsi və onunla birlikdə istehsal etməsi planları ilə bağlı müzakirələr davam edir. Görürük ki, Moskva və Türkiyə ilə münasibətləri münaqişələri həzm edə bilər. Onlar arasında işbirliyi çox qatlıdır. Bu, Ukrayna-Türkiyə hərbi əməkdaşlığı kimi kiçik münaqişəli vəziyyəti aşa bilər. This one now around the Ukrainian Turkish military cooperation. Təhlilçilər hələ ki Rusiyanın Ukrayna ilə bağlı Türkiyəyə qarşı təzyiqlərini davam etdirdiyini, peyvənd əməkdaşlığından mükafat, turist səyahətlərinə məhdudiyyətlərdən isə cəza kimi istifadə etdiyini deyir. Siyasət və pandemiya normalda günəş axtaran ruslarla dolu Türkiyə kurortlarının bir müddət boş qalmasına səbəb olacaq. Bugün Dünyaya Baxdı sizə çatdıracaqlarımız bu qədər. Amerikan Səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.